Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail, hər birinizə salam verirəm dostlar. Bu günləri də bizim trade videomuz olacaq, amma biraz fərqli olacaq çünki risk eləyəcəyəm bu günləri dostlar. 500 dollarla ilk əməliyyatı açacam və nəyə görə? Çünki dostlar, çıxarış eləmişəm balansı yenə də yerinə qaytarmaq lazımdır. İstəyirəm ki, balansda heç olmasa 20 min olsun. Onda az az 2-3 videoya gəlib çıxardacam ora dostlar. Çıxarış eləmişəm, çıxarışı alazdı göstərəcəm sizə dostlar. Burada deməli bizim çıxarışımız var. Bu bizim USDT hesabımızdır uşaqlar. Burdan biz girib baxarıq operatsiyə operasiya bölməsinə girəndə uşaqlar burada görəcəyik biz çıxarışlarımız. Nə vaxt bizdə çıxarışlar olub. Baxın dostlar, bu məbləğ Deməli, 19 sentyabr 2023-cü ildə çıxarış o oldu, unub dostlar. Bu da elə bir ki, isrən. Yəni isrən bizim analitika qrupunda olan uşaqlar bunu o saat bildilər, çünki dostlar analitika qrupunda olanlarla mən birbaşa paylaşıram bu sistemi. Vəsö. So. Deməli dostlar, siz də həmin analitika qrupunda ola bilərsiniz və bu məlumatlardan yararlana bilərsiniz dostlar. Həmin analitika qrupu pulsuzdu dostlar. Ona görə də aşağıda olan link vasitəsilə istifadə edə bilərsiniz və yaxud da ki birbaşa Instagram-a yaza bilərsiniz mənə və Instagram-da da izləməyə sizə tövsiyə. Bilirəm uşaqlar. Əgər işi öyrənib özünüz treyd eləmək istəyirsinizsə, onu da fikirləşmişik. Onun da akademiyası var Telegram üzərində. Abunə olursuz, sərbəst şəkildə istədiyiniz vaxt videolara girib baxıb öz həyatınızda praktika eləyə bilirsiz, dostlar. Onun da məlumatını Instagram-dan ala bilərsiniz. İndi isə keçək biz öz brokerimizə görə nə edirik. Deməli, dostlar, keçdik biz brokerə, görək bu günləri vəziyyət necədir. 4-cü gündür bu günləri, cümə axşamı, deməli bu günləri bizdə vəziyyət biraz ağırdı. Çünki dostlar, bayaq mən analitika paylaşında dostlar yalnız 5 dəqiqəlik şamlarda paylaşmışam. Burda da görə bilərsiniz. Nəyə görə? Çünki uşaqlar 1 dəqiqəlik şamlarda bizdə vəziyyət yox idi. İndiki zamanda treyd eləmək vəziyyəti var idi. Bizdə isə orada analitika qrupunda biz order qoyuruq. Yəni orderla treyd eləyirik. Order olduğuna görə bizə elə variantlar əl verir. Deməli, keçək biz hal-hazırda 1 dəqiqəlik şamlara. Görək burda nə baş verir. Deməli, bir dənə sıfır artırırıq burdan qoşağ biz. Sıfır artırırıq artıraq və dəqiğəmizi salaq aşağı. Bu 15 dəqiqə mənə əl vermir hal-hazırda. 2 dəqiqəli şamlarda dostlar 500 dollar aşağı əməliyyat açırıq. Aşağı əməliyyat açırıq dostlar və gözləyirik görək əməliyyatın sonunu necə yekunlaşacaq. Həmin bu brokerin linki. Bonuslarla bir yerdə əldə etmək istəyirsinizsə və bizim yenə də deyirəm, analitika qrupunda olmaq istəyirsinizsə, linki birbaşa aşağıda sabitləşmiş mesaj bölməsində saxlamışam və yoxdur ki, videonun altında linklər bölməsində tapa bilərsiniz. Deməli belə. Görək vəziyyət necə olacaq? Açaq biz öz əməliyyat tablomuzu. 500 dollar əməliyyat açmışıq. Hal-hazırda mən bunu 160 dollara sata bilərəm yesli sto. Əgər mən qorxağamsa, qorxuramsa birdən 500 dolları batırmayım. Ziyanın yarısından da qaytarmaq, nə bilim, hansısa bir şeydir. Belə bir atalar sözü də var, bilmirəm, ya da ki, deyim var. Ziyanın yarısından da qaytarmaq bir şeydir. O baxır hansı situasiyalarda uşaqlar, o baxır hansı situasiyalarda. Yəni burada o məncə işə yaramır. Mən ondan istifadə etmirəm mən ondan ancaq istifadə edə bilərəm. Məsəl üçün görürəm ki, bazarda volatillik çoxdu, qiymət qalxdı. Görürəm ki, məsəl üçün 500 dollar yatırım eləmişəm, 600 dollar qalxıb pop stop bağlayıram, 100 dollar nağdından götürürəm, çıxıram. Yəni belə bir şey eləyə bilərəm. Amma belə yerdən mən onu bağlamayacağam, çünki ziyanın yarısından qayıtmaq istəmirəm mən. Hələ ki əməliyyatın plus olma ehtimalı var. Ona görə də onu eləməyəcəm mən. Deməli belə uşaqlar. Ümumiyyətlə burada düşüncəmizdə problem olmamalıdır. Yəni buna biz sırf olaraq hop stop qo götür söhbəti kimi baxmamalıyıq, riskləri gözə almalıyıq. Bildiyiniz o, aviatorday kimi hərəkət eləmək olmaz burada, çünki burada obşi dünya bazarıdır və dünya bazarında biz baxırıq, individual deyil. Məsəl üçün kazinolarda bəzən kazinoları səhv salırlar bura ilə. Kazinolarla burada böyük fərq var uşaqlar, nəyə görə? Çünki kazinolarda dostlar individualdır, hər anın monitorunda bir başqa şey görünür. Amma burada stabildir. Başa düşürsüz? Siz bu dəqiqə məsəl üçün götürüb həmin bu vaxtlarla baxsaq, görərsiniz ki, siz də vaxt bu vaxtı bazar belə olur. Canlıdır yani, canlı. TradingView-da götürüb təkas vura bilərsiz, yan-yana qoya bilərsiz, baxa bilərsiz. Yəni bu belə işləyir bu sistemlər. 400 dollar dostlar götürdük. 400 dollar hal-hazırda götürdük. Deməli belə 500 dollar bizim riskimiz idi. 400 dollar da üstündə götürdük. Deməli belə gözəl bir əməliyyat idi. Baxaq görək. Burada yenə də bizdə ə, məncə aşağı gedə bilirlər. Bir dənə də 2 dəqiqəlik aşağı əməliyyat açıram dostlar. Çünki istədiyim şamı görməmişəm. Məncə burada burdakı kimi, soldakı situasiya kimi bir uzun bir şam gəlməlidir. Gəlməsə, görə nə olacaq? Gəlməsə heç nə olmayacaq, dostlar. Bizim strategiyamızda, hansı ki, akademiyamızda olan uşaqlar öyrəniblər. Yəni bizdə birinci əməliyyat həmişə risk üçün alınır. İkinci əməliyyatı isə biz lazım olan yerdən açırıq, sığorta əməliyyat olaraq. Məsəl üçün bizim sığorta əməliyyatlarımız yuxarılardan olacaq. Görəy görəy, dostlar, bir dəqiqə yarımımız qalıb. Görək əməliyyat necə yekunlaşır. Bayaq dediyim söhbətə gəlirəm uşaqlar. Baxın, deməli 500 dollar yatırmı eləmişəm. Mən bunu hal-hazırda 650 dollara sata bilərəm. Məsəl üçün artıq 150 dollar üstündə kəş götürmüş oluram nəqdindən daha gözləməyərək əməliyyatın sonunu. Əməliyyatın sonunu gözləsəm isə mən 400 dollar kəş götürəcəm. Yəni üstündə birbaşa USDT olaraq götürürəm vəssalam. Depozit eləmək istəyən dostlarım, uşaqlar, kartlarla girinc olmayın. Kriptovalyuta ilə depozitinizi eləyin. Yəni onsuz da kartdan siz Binance hesabına depozit eləyə bilərsiniz. Yəni depozit elədikdən sonra da oradan bura USDT olaraq göndərirsiniz. 7. yəni birbaşa kartdan bura, yəni baxmayın da, kartlardan yaxşı tərəfə istifadə edənlər də var, pis tərəfə istifadə edənlər də var. Ona görə kartlar sizi blok eləyə bilər. Çünki naməlum bir yerdən əgər pul gəlirsə Yəni o kartda kartlıq bir şey yoxdur. Kart yəni sizi blok eləmək. Yəni onun əlindədir. Deməli belə 400 dollarda burdan götürdü uşaqlar. Obşi 800 dollardır. 2 əməliyyat və 800 dollar. Necədir sizin üçün? Öz fikirlərinizi şərh bölməsində yazın. Dostlar, videoların baxışları zəifləyib. Yəqin ki, sentyabr ayı idi. Balaca dostlarımız artıq məktəbə gedirlər. Yəni valideynlərin və yoxdur ki, dostlarımızın başları biraz qarışıqdır. Həmişə sentyabr ayı belə olur. Dostlar, videoya maksimum dəstək lazımdır ki, mən də sizin üçün uzun videolar çəkim. Hal-hazırda göstərdiyim video isə 10 dəqiqə ərzində necə 800 dollar götürmək olar. Böyük riskdir bəli, bəyrixdir, amma mənim üçün o qədər də yox, çünki balansım beləncünədir. Əgər sizin 100 dollar, 150 dollar balansınız varsa və siz orada 50 dollar əməliyyat açırsınızsa, dostlar, bu bizsiz nəyə oxşuyur? Elə bil ki, mənim 10000 dollar balansım var, 5000 dollarlıq əməliyyat açıram. Artıq heç mənim sığorta əməliyyat üçün balansım qalmır. Yəni bunların hamısını gözə almaq lazımdır və balansa uyğun əməliyyat açmaq lazımdır. Əgər siz böyük əməliyyat açmaq istəyirsinizsə, balansınız böyük olmalıdır, yəni belə pis çıxmasın. Əgər siz də 500 dollarla əməliyyat eyətic açmaq istəyirsinizsə, 100 dollarla, 200 dollarla əməliyyat açmaq istəyirsinizsə, sizin də balansınız 5-10 min olmalıdır. Yəni bunu nəzərə alın da, yəni durub burdakı balansa baxıb öz balansınızla eyni əməliyyat açmayın uşaqlar. Yəni bunu nəzərə alın və diqqətli olun. Burada risklər var, kredit borc xərci olmaz. Yəni gedin borc götürüm, qoyun bura, elə şey eləməyin. Fikriniz nəyə görə? Çünki düşüncəniz dostlar qalır bir qırağda. Ümumiyyətlə biznesdə kredit götürmək hər adamın işi deyil. Məsələn, biznes krediti ancaq iş görən adamlar götürür hansı ki artıq bəlkə bu işdə. Məsələn, çünki mən bu dəqiqə özüm kredit də götürsəm, yəni pulumu bura qoysam, yenə də onu qaldıra biləcəm. Çünki işdən başım çıxır, yəni fırla da bilirəm mən o pulu. Ancaq qaldı ki, dostlar, sizə, yeni gələn adamlara, yeni biznesə başlayan adamlar ümumiyyətlə yeni başlayanlar çoxu pulu batırırlar, sonra da o krediti ödəyə bilmirlər, qalırlar girinc, həyatları dönür cəhənnəmə. Yəni bu bütün sistemlərdə belə işləyir. Biznes kredit yalnız, məsəl üçün adamdır. 3 dənə restoranı işlədir, artıq bu işdə bir təcrübəsi var. Götürür yenə də kredit, götürür 4-cünü açır. Yavaş-yavaş, xırda-xırda ödəyir. Çünki işdən başı çıxır, işi bacarır və bu işdən gəlir əldə eləyir. Bu işdə belədir, o işdə elədir. Fərqi yoxdur. İstənilən biznesə kredit götürən vaxtı, ay bu dəqiqə partladacam deyə götürmür. Yəni gözə alın ki, qorxu da bir iluziyadır, amma ağıllı şəkildə fikirləşmək lazımdır. Yəni mən bu krediti götürsəm, bu işi həqiqətən görə biləcəmmimi? Yəni söhbət ondan gedir. Özünüzə bir sual verin. Qorxmaq söhbəti yox. Yəni birdən pis variantlarda fikirləşmək lazımdır həmişə. Oldu uşaqlar, video baxdığınız üçün çox sağ olun, təşəkkür edirəm hər birinizə, kanala dəstək olanlara xüsusi təşəkkürümü bildirirəm. Əgər yeni gəlmisənsə dostum, abunə olmağı və videonu bəyənməyi, şərhin də bizim üçün çox əhəmilidir. Yaz gəlsin, inşallah növbəti videoda görüşərik. Hələlik, sağ olun.